generic pronouns, ümumileştirici əvəzliklər. Bu nə deməkdir? Ümumiyyətlə, biz generic pronouns demək olar ki, xarici kitablarda görmüşük. Azərbaycan müəlliflərinin buraxdığı kitablarda əvvəllər yox idi, amma hal-hazırda bunlar da daxil edilib. Çünki MİQ sertifikasiya kimi mövzularda lazım olur, amma abituriyentlərin də bilməyi, hər hansı bir dil öyrənənin bilməyi də yaxşı olar. Generic pronoun odur ki, ümumi mənada işlədirsən, məsələn, you deyirsən, amma sən və ya sizi müəyyən bir şəxsə yönəltmirsən və yaxud one deyəndə burada bir mənasını vermir. We deyəndə biz müəyyən bir qrupu nəzərdə tutmusan, ümumiyyətlə danışırsan, məsələn, you, one, we dediyimiz kimi bunlar generic pronounslar, ümumiləşdirici əvəzlikdirlər. Necə işlənirlər? Deyir ki, you can learn a language faster if you go to live in a country where it's spoken. Deyir, sən dili daha sürətli öyrənə bilərsən, əgər onun danışıldığı ölkədə yaşamağa gedirsənsə. Burada sən deyəndə sırf mən qarşımdakı kimisə nəzərdə tutmuram. Ümumiyyətlə deyir, yəni hər hansı bir şəxs qoymalı idi bura, you qoyub ki, cümlə anlaşılan olsun, yəni mənası ümumi mənada verilir. One cümlə necə işlənib? One adətən üçün şəxsin təkində ümumilik bildirir. Yəni, you-dan daha çox işlənir, amma formaldır, amma adətən danışıq dilində nadir hallarda işlədirik. Məsələn, cümlə verilir ki, one tends to have problems understanding very strong accents. Kimsə çox güclü aksentləri başa düşməkdə problemləri olmağa meyillidir. Burada kiminsə və yaxud kimsə deyəndə yenə qeyri-müəyyənlik nəzərdə tutulur, ümumilik nəzərdə tutulur. Yəni, sırf bir nəfərə və iki nəfərə ünvanlanmış söz deyil bu. We də işlənəndə işlənə bilir, yəni. Bu, ümumi situasiyalarda işlənir, fikri bildirmək üçün işlədirik. Və məsələn, cümlədə, when we talk about an accent, we must not confuse this with pronunciation. Biz deyir, aksent haqqında danışanda onu tələffüzlə qarışdırmamalıyıq. Burada da we deyəndə mən dostum, yanımdakı və ya belə nəzərdə tutulan bizdən demir. Ümumiyyətlə, dünyadakı insanlardan, dil öyrənən insanlardan söhbət gedir, ümumi şəkildə nəzərdə tutulur. Bu üç əvəzlik generic pronounsdur.